Dostlar, hər vaxtınız xeyir. Deməli, məhəbbətlə belə bir qərara gəldim bu günləri. İstəyirəm ki, görüm siz çox aktivlər bax kommentariyada. Bəli. Maşallah. Bax bu videonun kommentariyasında 3 dənə biznes seçək. Və o biznesləri təmənnasız mən və məhəbbət gəlib reklam eləyəcək. Bu restoran ola bilər, bu hər hansı bir ofis ola bilər, Yaşam hər hansı obyekti bir ola bilər, biznes değil mi? ola bilər. Hə. Fərqi yoxdur. Prosta necə eləyəcəksən onu başlasan. Bilirəm də, bax onlar komment yazacaqlar bunun altından və o kommentdə yəni həmin məkanı təq edəcəklər. Hə, yəni- Məsələn, tutalım ki, biz hazır Xurcundur. Xurcun təq elədi, hə, düşdü. Biz onları seçəcəyik. 24 saat ərzində seçəcəyik. 3 dənə Instagramda, 3 dənə də TikTokda. 3 dənə tutur, 6 dənə. Olsun da. Olsun dostlar. 3 dənə TikTokdan seçəcəyik, 3 dənə Instagramdan. Hökmən ki, bunlar Bakı şəhəri olsun ki, biz gedək rahat olanı çəkək, paylaşaq, reklam eləyək. Dəstək olam da. Tam təmənnasız. Tam təmənnası odur ki, vaxt getdi 24 saat ərzində bu videonu bütün dostlarınıza yollayın. Kimin ki obyekt işlədir, hamısına yollayın, qoy. Yəni bu tək restorandan söhbət getmir. Bütün bizneslər burada ola bilər. Biz seçib 24 saat ərzində təmənnasız tam 6 biznesi reklam eləyəcəyik. O da bizi izləsin də çalışsın da. Mütləq izləməlisən. Yox, yox gəlib qıraqdan elədim, getməliyik yox. Olur, vaxt getdi. Sağ ol.